Gəncə şəhərində törədilmiş qanlı cinayətlər dövlətçimizə qarşı törədilmiş cinayətlərdir. Bu terror aktları nəticəsində iki polis əməkdaşı həlak olub. Yaralanan vətəndaşlarımız da var, onların arasında Gəncə şəhər icra hakimiyyətinin başçısı. Allah şəhidlərimizə rəhmət eləsin, yaralanlara Allah şəfa versin. Bu cinayəti törədən terrorçu qruplaşma Azərbaycanda sabitliyi pozmaq istəyir. Bu cinayətlərin əsas məqsədi bundan ibarətdir. Cəmiyyətdə gərginlik yaratmaq və cəmiyyətimizi qorxutmaq məqsədi ilə bu qanlı terror aktları törədilmişdir. Bu terror aktları dini şüarlar altında törədilmişdir. Bu özlüyündə İslam dininə qarşı ən böyük cinayətdir. Çünki İslam sülh dinidir, mərhəmət dinidir. Azərbaycan dövləti və Azərbaycan xalqı öz milli dini dəyərlərini daim qoruyur. Azərbaycan İslam mədəniyyətini dünyada ən çox təbliğ edən ölkələrdən biridir. Bildiyiniz kimi, keçən il Azərbaycanda İslam həmrəyliyi ili keçirilmişdir. İslam həmrəyliyi oyunları keçirilmişdir. Bu il Naxçıvan İslam mədəniyyətinin paytaxtı şəhəridir. Bir neçə il əvvəl Bakı şəhəri bu şərəfli ada layiq görülmüşdür. Müsəlman ölkələrini birləşdirən İslam Əməkdaşlıq Təşkilatı Azərbaycanda dini sahədə görülən işlərə ən yüksək qiymət verir. Azərbaycan dövlətinin həddi ilə, dəstəyi ilə, dövlət vəsaiti hesabına bizim tarixi dini abidələrimiz tam vurulub, yeni məscidlər tikilib. Yəni, bu cinayəti dinimizə bağlamaq istəyənlər, bir də demək istəyirəm ki, dinimizə qarşı ən böyük cinayət törədiblər. Bu cinayətkarlar müsəlman deyirlər və bu cinayətlər cavabsız qaldı. Cinayətkarlar və onların arxasında dayananlar heç vaxt öz məkirli arzularına çata bilməyəcək. Azərbaycan dövləti və Azərbaycan xalqı buna heç vaxt imkan verməyəcək. Və bütün Azərbaycan xalqı bu qanlı cinayətləri bir mənalı olaraq pislədi və bu cinayətləri törədənlərə qarşı öz nifrətini ifadə edir. Azərbaycan dövləti isə öz üzərinə düşən bütün vəzifələri şərəflə yerinə yetirir. Cinayətkar dəstə zərərsizləşdirilir. Əməliyyat axtarış işləri davam etdirilir və bu cinayətlərdə əli olan bütün cinayətkarlar məsuliyyətə cəlb olunacaq. Hüquq mühafizə orqanları qarşısında bu vəzifə qoyulub. Əminəm ki, buna biz nail olacaq. Bizim müstəqillik tariximizdə ölkəmizə qarşı bir neçə dəfə təhribatlar törədilmişdir. Bu cümlədən silahlı təhribatlar, terror aktları, dövlət çevrilişlərinə cəhd, onların biri də baş tutmaq. Bunun başlıca səbəbi ondan ibarətdir ki, Azərbaycanda xalq iqtidar birliyi var. Və mən dəfələrlə bu barədə öz fikirlərimi bildirmişdim. Bir də demək istəyirəm, xalq iqtidar birliyi sabitliyimizin əsas şərtidir. Və xalq iqtidar birliyini heç bir qüvvə, nə xarici, nə daxili heç bir qüvvə sarsıda bilməz. Bizim siyasi iradəmizə heç bir qüvvə təsir edə bilməz. Tutduğumuz yoldan heç kim döndürə bilməz. Və Azərbaycanın
müasir tarixi dəfələrlə mənim dediklərimi sübut edir. Kim ki bizə qarşı çirkin niyyətlərlə hərəkət edib, özü bu hərəkətləri qurban olur. Əvvəllər də belə olub, bugün də belədir, bundan sonra da belə olacaq. Azərbaycanda təhlükəsizlik ən yüksək səviyyədə təmin edilir. Dünya miqyasında Azərbaycan ən təhlükəsiz ölkələrdən biridir. Azərbaycan xalqı sülh, əminamanlıq, təhlükəsizlik şəraitində yaşayıb, yaradır, qurur. Azərbaycan xalqının rahat yaşaması üçün biz əlimizdən gələni edirik. Bugün Azərbaycan dünya miqyasında sürətlə inkişaf edən müasir dövlətdir. Gündən günə bizim gücümüz artdı. Gündən günə bizim potensialımız güclənir. Həm siyasi sahədə, diplomatik sahədə, iqtisadi sahədə, hərbi quruculuq sahəsində, döyüş meydanlarında, idman meydançalarında, sosial sahədə. Azərbaycan qədər son 15 il ərzində iqtisadi inkişaf baxımından ikinci bu qədər sürətlə inkişaf edən ölkə olmamışdır. Onun üçün əlbəttə ki, bizim uğurlarımıza kölgə salmaq istəyən qüvvələr, bizim siyasətimizə təsir etmək istəyən qüvvələr müxtəlif üsullardan istifadə edirlər. Bizə qarşı çirkin kampaniyalar aparılır, qara yaxma, şər böhtən kampaniyaları, yalan, iftira üzərində qurulmuş bu kampaniyaların heç bir səmərəsi olmur. İnanmır, Azərbaycan xalqı öz rəhbərliyinə inanır və bu ilk keçirilmiş prezident seçkiləri bunu bir daha bütün dünyaya əyani şəkildə sübut edir. Bizə qarşı müxtəlif xarici mərkəzlərdən idarə olunan media qaralama kampaniyası aparılır. Bunun da heç bir səmərəsi olmur. Bir neçə özünü hüquq müdafiəçi adlandıran hökumət təşkilatları gecə-gündüz şərbörtən kampaniyası aparılır Azərbaycana qarşı. Onun da heç bir təsiri olmadı. Nə ölkə daxilində, nə də ki, xaricdə. Bizim xarici əlaqələrimiz genişlənir və bu günlərdə keçirilmiş NATO-nun zirvə görüşü bir daha bizim nə qədər yüksək hörmətə malik olduğumuzu bir daha sübut edir.